Ermənistan silahlı qüvvələrinin qətlə yetirdiyi 2 yaşlı Zəhranın ölümündən günlər ötsə də Azərbaycanda və dünyada erməni vəhşiliyinə hiddətlər səngimir. O tək deyil, Ermənistanın Azərbaycan torpaqlarını işğalı zamanı onlarla uşaq qətlə yetirilib. Düşmən atəşkəs dövründə də uşaqları hədəf almaqdan çəkinməyib. Müharibələrdə həlak olmuş uşaqların xatirəsinə həsr olunan Zəhra şüarı altında anım gecəsində bu faktlar bir daha səsləndirilib. Tədbirdə erməni vəhşiliyi pislənib. Burada hamımız ona görə yığışmışıq ki, o uşaqlar həm də bizdən gedir. Biz həm də həmin uşaqlarıq, bir-bir ölən. Müharibə nə qədər davam edirsə, adamlar bir-bir ölür. Amma bu tədbirdə mən istəməzdim ki, bir yas intonasiyası olsun. Əlbəttə, qələbə əzmi bizdə olmalıdır və uşağın, həmin Zəhra balamızın ölümü də Azərbaycanı, belə deyək, bir uşağın ruhu ətrafında birləşdirdi. Hər bir vətənpərvər insan kimi Zəhranı necə deyək, öz ona dəstək olmaq, onun valideynlərinin necə deyək, ağrısını bir az olsa başa düşmək üçün biz hamımız bura, mən və qrup yoldaşlarım bura toplanmışıq. Bu düzdür, mən ana deyiləm, mən onu tam başa düşə bilmərəm, amma yəqin ki, hər birimizin bir anası var və istər-istəməz özümüzü onun yerinə qoysaq, necə insanlara ağır təsir elədiyini çox yaxşı başa düşə bilərik.